Nerede? Gəlmiş Home Goods-a. Novruz bayramı üçün bir iki dənə qabqaz alacaq. Hə. O tərəfləri də var. Novruz bayramı üçün alış-veriş edirik. Yaxşı. Alacaq, bir dəqiqə gözləyin. Ana alsın, qutarsın, sonra siz. Bir-bir də bir-bir. Espresso coffee maker. Bunu keçən dəfə almışdım. Bu onun biraz daha böyük sayzıdır. 13 dollar. Bura bax. Tadam. Tadam. Bax, əl vur, bax. O tərəfdə də var da, baxarsan, tələsmə elə. Bunları ayır qoy, şeylə. Belə bir şey tapdıq. Tərəzləri qoymağa. Buna da fikirləşdik, tort nə var, nə səmərində qoyar. Bu da qəşəng podnustuya, bax. Aldığımız şeylərə uyğundur. Bunu da qəşən tapdı, eyni şirkətindir, oxşardır. Şirniyyət qoymaq olar, burada nə bilim, məsələn, meyvədən zəstər qoymaq olar. Əlavə olaraq, belə çay stəkanları aldı süfrə üçün. Öncə uyğun gəlir bu Novruz bayramında bu da. Ona bax. Çox qəşəndir. Qiymət neçədir görürsün? 50-60 dollaradır bu. 126 dollar. Bütün bunlara 126 dollar çıxdı. Açıram, açıram. Səmənimiz ucu solub. Solğun səməni. Bu da aldığımız həmin şeydir. Qablardan biridir. Sağ ol, bu süfrənin bəziyyəci. Bu ayın 19-udur. Məryəm, sən nə üçün çəksən? Nə? Çək. Çəkisən, çək böyümüş. Aytan xanım bayrama yumurtaları bəzir. Maladəs. Atasının balası. Yumurtalar qaynayır. Yumurtalar qaynadı, soyub qoyub. Məryəm, biraz yavaşdır. İnfarkt vuracaqdı mənə burada. Bir dənə sucu çatlayıb. Nə qəşəndir? Nə qəşəndir? Bəh. Nə cəzə dadlıdır, hə? Məryəm. Dəyəsən. Bir qəyə. Düşdə aşağıya. Yavaş, yavaş. Məryəm, istidir canım, istidir. Mən də baxam istəyir. Baxır, sənə heç kim hissətdir mi? Bu istidir, biraz ehtiyatla. Yumurta gəldi. Amazondan paket gəldi uşaqlar. Mələk. Yavaş. Həyəcanlanma. Aç. Məryəm, dən atarsın. Sən bağlıysan. Bilmiyorum, bak şöyle ne diyor. Ben Duran'dan nasıl almıştım? Yok, Amazon'dan gelmiyor. Bir tane sofrede torunum oldu. Onu aç. Aç. Yaxşı da yaxşı, yüreğin gelmesin. Aç bir cürey nedir o? Mən sənə deyəndir, 3 gündən sonra bu zibillikdə olacaq, heç özünü də istələməyəcəksən. Sən həmçə belə edəcəksən, ay eləyəcəksən, 5 gündən sonra atıcaksan qırağı. Ay qız, qoy götürsün də. Gələ. Bu yox, topuş ayaqlarına bax, ay qız, əsəbləşmə. Bu nədir bunun üçün? Buna bax, buna bax, ağla. Ayıb olsun sənə. Nədir bu belə? Nədir ki bu? Nədir bu, nədir? Kapetdir. Adam buna görə başçını alacaq. Ata ondan sənə 5 dənə alacaq.
Al 5 tane. Kim kalaram Meryem'e? Kim? Al 5 tane gelsin. Bu nerede? Özle bakanda, böyleyende ağlayacaksınız öyle. Bu nedir? Yani. Çok da... Bak bir tarafından sen bunu bir yakın oldu. Game on. Meryem. Bir yerde. Yoksa alacağım, ben eleyeceğim. Arkadaş, bu bacınındır. Benim... Ağlamaları gelip postu. Ağlayın, ağlayın, ağlayın. Sarı mı bebeğiz, ağlayın. Kız ağlayın. Lola bakın ki ne olur. Lola cid olur bu arada. Lola cidini ben indiriyorum. Meryem. Balcıyla bir yerde de. Hala satılır bundan. Cidim alım sensin. Olsun da. Bir tane şu Target'te var. Target'te var bala. Aynen. Varsa bak diyor. Varsa dedim alıp da böyle olmaz. Dur Jane. Cet Jane. Sen ne demiyorsun? Bazıya diyor. Nerede bu zibilin adı? Pepit Fücüttü. Evet, kıymetine bakmayın, gör yok var yoksa yok. Pick up, ready in 2 hours. Ay vır. Ha, pick up öyle mi? Ne tip pick up? Hansında da? De var, Topanga da var. Ha, şurada var, çok bana. Rahatlaştınız. He? Ha? Şimdi cidden oynayın. Azim taşman ya. Bak. Maladesin. Ha, bu günleri ayın 20'sidir, bayramın servisidir. Ben taşımayan şeyler var, cidden 1000 dolar alacağım, cidden. İki tane konağımız var, onlar da gelmelidirler. Onda problem olmaz, gelirler. Bir yerde qeyd edəcəyik bayramımızı. Meryem, sındıracaksan, sen bu yumurtalar neyine lazım? Neyini desin bu yumurtaları? Ne de krak edəcəksin? Görsək görürüm. Böyle birbirine vuracaksan. Ha? Maladesi, maladesi, maladesi. Maladesi. Hatta kalsın mı biz buraya yanında? Fişir ver. Yaşar yavaş. Mart ayın 20'sidir. Səhər saat 11'in yarısıdır. Gedirəm. Beyçi bazarlıq demişdim. Əsçiliyi var. Gedirəm onu almağa. Onu alandan sonra da qayıdacağım evə.
biraz hazırlık prosesi olacak, biraz hazırlaşacak akşama. Sonra akşam da aileyle süfrede oturup bayramımızı qeyd edəcək. Geldim Q Market'e, buranın için seçmeyeceğim, öbürsü videoda. Buranı çekip görsetmiştim. Xiyar pomidoru geldim Costco'da almağa, yaxın idi. Oradaki xiyar pomidoru da yaxşı döyürüz yani. Dedim buradan süreç olur həmişə, geldim bura. Bura Costco'da sağlar. En büyük toptan satış, alışveriş. Toptan satış market deyirdi, biridir. Buradan da kart alsan, illik kart alsan, onunla gelip alışveriş edebilirsen. Olmasa buradan girip alışveriş edebilirsen ya da ki bir defayı kesit verirler sana, onunla girip neyse alabilirsin. Burada her şeyi patkayla almak olur. Böyle dene dene almak olmuyor. Gördüğünüz gibi Red Bull'lar falan da hamısı patkaylandır. Çok vaxt yoktu buraya girip böyle seçmeye. Önce devam edelim alışverişe. Bura hakkında sonra bir defa seçerim. Çok süper pomidorlar olur burada. Ben bunu alırım? Biraz şirin pomidoru, bizim zire pomidorun tadını verir. Aldığım her şey buradadır. 45 dolar pul çıxdı. Çok böyle bir şey almadım. Ve Costco'nun böyle bir kartı olur. Aylık bilmiyorum, 55 dolardı, 50'di, 65'di, yadında kalmayacak. Her il verirsen ve bu kartla alışveriş edersen, ben de diyoruz 2016 yılda bende bu kart var. Çok böyle süper de şaşırıyorum var buradan, narkomanlara okşuyorum. Sonra dostlar gedirəm indi evə, Aytan kömək eləyəcəm indi akşam süfrəsini hazırlamağa, bir de kebabı düzəltməyə başlayacağım. Bu videolarda mən əslində nəyi çatdırmaq istəyirəm, biraz onu demək istəyirəm. Bəzi insanlar başqa şey gözləyirmək videolarımda, amma mən blogger deyirəm, mən vlog çəkirəm, vloggerəm. Yəni ki, gündəlik həyatımda baş verən nəyisə görsədirəm və heç kimə burada nəyisə bir sübut eləmək və nəyisə bir görsətmək və ağıl öyrətmək kimi bir niyyətim də yoxdur. Və kameranı qoyum, öz başlayım nələrsə belə də, yəni gündəmdə olan, Azərbaycanda baş verən hadisələr danışım olan üstündən keçim, nəyisə belə eləmə bir fikrim də yoxdur. O insan da deyiləm ki, nəyisə belə başlayım qeybətini eləyim, araşdırım, nəyisə özümü ağıllı görsədim. O niyyətim də yoxdur. Ona görə öz istədiyim tərzdə videoları çəkib paylaşıram və özümə yaxın olan insanları ətrafıma yığmaq istəyirəm YouTube-da və auditoriyamda mənə elə gəlir ki, az da olsa mənə baxıb, mənə hörmət edir və videoları bəyənən insanlardır. Bu da mənə əslində çox sevindirir. Bir dənə narahat edən bir nüans var. Komentlərdə çox vaxtı fikirlərinizi bildirmirsiniz video haqqında. Sadəcə xeyir dua verirsiniz. Düzdür, bu da yaxşıdır. Bu da mənə xoşdur ki, insanlar belə içdən nəyisə belə ürəyindən ki, sənə deyir. Amma fikrinizi bildirsiniz, mənə daha xoş olar. Yəni, video haqqında fikir. Mən sən videolarda çox detallar alır, çox belə maraqlı şeylər görsədirəm, amma yekunda onlara heç kim reaksiya vermir. Və bu da mənə həqiqətən də üzür ki, biraz diqqətsiz baxılır videolara. Baxılır, amma diqqətsizdir. Belə, nəsə, bunu da çatdırmış oldum. Yəqin heç kimə xətrinə dəymədim bu sözünü. Bir də qısa onu demək istəyirəm ki, növbəti videoda Amerikadakı xərclərimizi və məndən başqadakı 3 nəfər hələ ki var, onlar da başqa-başqa ştatlarda yaşayırlar, video çəkib göndərəcəklər, onları artıq həmin YouTube-da görə bilərsiniz. İstəyirəm tək Amerikada yaşayan yox, başqa ştatlarda yaşayan azərbaycanlıların və tək yaşayan və ikili yaşayan insanların xərclərini də sizlə bölüşüm və ümumi sizin bir görünüşünüz olar ki, Amerikada xərclər insanlara görə, fərdlərə görə, ştatlara görə dəyişir. Bunu çatdırmaq istəyəcəm sizə. Toyota-ya nə oldu bu maşının incələmə videosu? Onlar da ikisi bir yerdə gələcək, uzatmayacağım o videonu da. Sadəcə bayram gəldi deyənə, mən bu videonu birinci paylaşmaq istədim. Belə. Nə Məryəm? Mənim elə bir bu carrot şeydi. Hansı? Kartışka? Hem de bir fiyatı doğru götürdü, yedi sonra yarıla bildik. Hem öyle, hem öyle olmuştu. Ayten Kamil, ne inişsin burada? İstalitnik. Maladesin. İstanksın. Ne inir? İstanksın. Ne? İstanksın. İstanksın ne? İstalitnik. İndi mənə düşen hissə həyat təmizləməkdir.
Göründüğü kimi çok təmizdir, bərbat gündədir həyət. İndi başlayaq təmizləməyə. Təmizləyin, təmizləyin. Həmən ağıllı ballarım, təmizləyin. Təmizlə də təmizlə. Ay bala, 300 niye bir yere ediyorsun? Ben yazardım. Ben mutfağım yaptım. Meryem, sen gel bu taraftan başla. O da o tarafa versin. Ne o böyle değil? Kes derdi, kes. İstemedim, gel böyle. Meryem, kremi iki tane soruyor. Hadi. Böyle sadece hiç görmedim ha. Ay maladım, ay maladım. Ay kim mezbeğine geldi ya? Bir söyleyeyim. Ay sen namusun yaratı. Evet. Sen eminsen bugün temizleye bilersen. Eminsen bugün temizleye bilersen. Ne bu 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 Sonra kurtarırım. Şeyler dur. Şey ne? Şu an okey. Demir ilacı hepsi kurtardım. Şimdi bunları yerine koyuyorum. Bunları yığıştırıyorum size. Hayatımız hazır. Bir defa yuxum geldi, istedim biraz dincelim, sonra durum, eti hazırlayayım. Görüm uşağlar imkan verirse biraz yatardım, gözlerim yumulur. Ha, yatmak istedim, geldiler. Ha. Sen de kız aradın. Yattım, emelli başladı, yattım bir iki saat. Neyse biraz aşağı yukarı. Özüme geldim şimdi. Eti hazırlayayım. Saat neçede? 4'e kalır. 4'e kalır sonra da saat yarım yatmışım. Allah cibizə bərəkət versin. Allah bunu versin bərəkət. Bunu şeye koy. Ne geçti? Nedir bu? Eşit oldu. El lezzet. Kamil belli. Mama, boş. Aldı yine yoktu. Daha yine siliniz elinde. Aa, kötü bir şey. Et hazır. Şimdi közümü düzeldirəm. Bunu da yub təmizləmişəm. Bu da hazırdı. Mənə belə kömürlər satırlar burada. Hazır. Üstündə neftlə qarışıqdır, benzinlə də yəni qarışıqdır. Biz qan vurursan, özü yanır. Və bir də əlləşmiş onu. İndi bunu çıxardıram, onun altına yığacağım. Lazım olan qədər, yəqin ki, hamısı. Ondan sonra başlayacağım. Qonağımızın biri gəlib. Uşaqlarla oynayır. İndi Nicat da gələcək birazdan. Közlərimiz bir şey qızışıb. Yəqin bir 10 dəqiqə hazır olar. Mən də Nizatı gözləyirəm. Nizat gəlməli idi. Nizat gəlməli 5-də. Biraz gecikdi. İndi hazırda bir 10-15 dəqiqə yəqin o gələcək. 6-ya qalır o şey. Əmlər gəldi. Nizat bəy, salam Nizat bəy. Ay Nizat əmi gəldi. Hə.
Mələk yaxşıdır mələk. Mələk Köz hazır, Nicat bəy də gəldi. Nicat bəy, bayramımız mübarək. Baxın, baxın. Baxın. Nə edir bu? Fox edir bu, elə baxın. Aha. Oh, magic. Hadi hocam, bizi bulan. Ben haberim niye yok? Ne kadar vakit yedir bunu? Güzel. Bir tane salam gönderdi. Kime gönderim? Nerede? Kime istedin salam gönderdi? Evdekilere salam. Evdekilere salam. Bakırlar. Bakırlar. He. Bayramlara tebrik ediyoruz biz de evdekiler. Sungayt'a da otlu salamlar. Sonra bana siz... Ne diyorsun lan? Ne diyorsun? Nicat Bey. Yani TikTok edilsin şu anlarına. Aha, maraqlıdır. Mənə çox kreativdir ya belə şeylərdə. Sağ ol mənə. Çək, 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 çək. Kreativ balam mənə. TikTok bu dinə qoy girsinlər, sənə follow eləsinlər. Davay görsət TikTok bu. Angel's World 8. Okey, orada görsət. Post eləyəm. Yo, belə sən screen görsət mənə. Hani bu? Bu da sen, mi? Uşağımı TikTok'ta follow ediyorsun. Emlisiyle videoları da var. Ve Emel'le de var. Benle var. Oraya bir tane bakışım var. Sen orada bunu videonun nereye koyuyorsun? Ha, o hepsini yıkılırım. Kısa bilmedim, özümü yıkıldım, bu da paylaştım. Hanımlar salat ediyor. Göytay aşı. Hadi ay Meryem. Ha, süfremiz yavaş yavaş hazır yığılır. Ha, Ayten Hanım sonra neyle mi söz? Toyuqdur. Ləvənci toyuqdur. Neyle siz bala lima? TikTok edin. Emi de öyle meyillidir TikTok'a. Nizat YouTube'u partla dersen bunlarına. Yaxşı görə nədir? Çək yax. Yaxşıdır. Nicat bəy. Oynar görəcəm oyunca aparsın. Türəmiz idi, indi də PlayStation. Xanımlar da çay süfrəsi hazırlayır. Özümüzə çay. Spoç var. Happy birthday, happy birthday, happy birthday to you. Tiramisu'dur, nedir onlandır? Ona da. Parmak vur tadına bak. Ay maladır. Necədir? Good day. Gel. İndi sen vurursan. Birinci. Yere vurdun. Sizce? Gel buraya, ben sana gel. Gel, indi Nizat'la. Nizat gördün, bakın görmeyin yiyor. Sen de eliyorsun. Sen res kıvırdın, sen düz vurmadın. Biraz bağla, biraz bağla. İndi mən yiyəm. Buyur. Oh. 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 Oh
bacayla. Kimki sındı? Kalk gelene. Şimdi ne oldu? Bu kapıyı tut, buradan tut, buradan tut. Ya onca sınıf. Meleğe bin herhalde. Ahlak kim ne oldu? Ben de. Bir de bunu oynayarak tarak abi. Bir de gidelim. Süt olsun ama az olsun. Süt olsun. Şöyle buraya al. Ben ne yapacağım? Kremi az öyle. White cream diyor. Ben de düzmendekinden istiyorsunuz. Böyle köpeği yok. Yakışın bir de ben. Yakışın sütümüz burada. Kalbimiz burada. Temizdi bu. Okey. Şirin olmayacak ya. Prostat tamlı olacak. Yakışır. Elias'ta bu royal style'dı. You don't believe it. Almıyor. Royal style coffee. Bu... Espresso. Bu şirindi. Bu şirindi. Bu da adı süt. O creamer'dı. Adı süt. Okey, buna özüm... Yaradırsan da göre ne yaradırsın. Oku bir mektubunu okuyup. İşte okey, şimdi biraz bunu kızdıram. Bir kızdırdım. Sizi yine kaçtıram. Nehre kaç almalı olur onunla? Arada bir kere yakız alacağım. Süt koyuyorum. Nehre yakı. Konağımız kofi istiyor. Burada YouTube'da verdiğim kofi. Bir daha söz yazdım azıcık. Aziz konağımız. Aziz konağımız, böyle böyle. Saçtım. Yeri. Dayak çok acı hoş değil size. Koyuyorsun. Koyuyorsun. Bu arada süt geçelim. Az da. Süt çok elemeyeceğim. Süt elemeyeceğim. O böyle ürek kimi şeyler de geliyor. Onun şeyini yapamıyorum ya. Onca bir defa öleceğim. Onca bir defa öleceğim. Mavi etinde onu eleyebilmez. Bir de yine tadına bakınca çok güzel. Üstünü yandırsın dolabı. Ya o bir de işte olma o aldı aslında. Hocam bu kaynamış mıydı o var. Abi saçın tatlamıştı. Buna bir şey olmaz. Olmadısa olmaz yani. Ben onu aşağısına neyse dökmüşüm, karıştı o. Yok, karıştı. İşte karıştı. Karıştırırsan sen onu, yayla kalır. İşte karıştırır, onu karıştırır, biraz şirinisi sokarsın. Eğer adıysa şirinisi sokarsın. O oradan yavaş yavaş öz şirinisi. Ha, bırak, ha, böyle kaçacağız ya. Sen hissedin. Ne dedi? Çavuz zordu. Mavi, su bir... Ne nereye, bebeş? Kat. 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 Madem. Ben de. Ha, için oversin de Meryem edersin anasıyla. Okey. Ha. Ha. Ay maalesef. Ay maalesef. Nize sumkayı ne koydun? Ne yaparsın bizden? Pultlar kaldı, pultlar kaldı. Şimdi de geldi ver dedi. Sen bu ne? Paskaya ne sakız geldin sen? Bu ne? Yuhu getiren sakız diye. Sen yuhu narın püstü öyle. Sen ne istiyorsun? Sen götürün. Ya istemir koy. Bahalı hediye çay. Emin size çay verir. Ya konaklarımız geçti. Şimdi bayram da bitti. Ben de sizinle sağollaşıram. Sağ olun dostlar. Özünüze yaxşı baxın. Sizinle Mehdim Royal Smile of California'dan. Bu da bizim aileyle ve yakın dostlarımızla çatıştığımız Navruz bayramı. Hayırlı dostlar.